Laçın bir əsrlik şəhər 1923-cü ildən şəhər statusu alıb və dağlıq ərazidə yerləşən Laçın rayonunun inzibati mərkəzidir. İqtisadi potensialına görə Azərbaycanın xüsusi bölgələrindəndir. İşğaldan öncə rayonda əsas inkişaf etmiş sahə kənd təsərrüfatı xüsusilə də heyvandarlıq olub. Bununla yanaşı meyvəçilik, tütünçülük, üzümçülük, taxılçılıq, arıçılıq da inkişaf etmiş sahələrdən hesab olunurdu. Burada fəaliyyət göstərən sənaye müəssisələri daha çox xam mal növlərinin emalına əsaslanırdı. Laçın həmçinin zəngin təbii ehtiyatlara malikdir. Belə ki, rayonda civə, xramit, mərmər, üzlük tikinti daşları və digər faydalı qazıntı ehtiyatları var. 28 illik erməni işğalı rayonun demək olar ki, bütün infrastrukturunun, meşə fondunun məhvinə, o cümlədən təbii ehtiyatlarının qanunsuz istismarına səbəb olub. Prezident Laçına təyin etdiyi xüsusi nümayəndəsini qəbul edərkən bu məsələyə eyni zamanda Ermənistanın qanunsuz məskunlaşdırma siyasətinə xüsusilə toxunub. Döylükdə bizim meşə fondumuzun qanunsuz istismarı nəticəsində 60 min hektar meşə ermənilər tərəfindən məhv edilib, kəsilib, talanıb, satılıb. Onun böyük hissəsi Laçın rayonunda olan meşə fondudur. İşğal dövründə ermənilər Laçında qanunsuz məskunlaşma siyasəti aparmışlar. Həm Laçın şəhərində, həm bir neçə kətdə xaricdə yaşamış ermənilər ora gətirilmiş və orada yerləşdirilmişdir. Bu, bütün beynəlxalq konvensiyalara görə hərbi cinayət sayılır. Əfsuslar olsun ki, Ermənistan dövləti hələ də bu hərbi cinayətə görə məsuliyyətə cəlb edilməmişdir. Strateji əhəmiyyətə malik olan Laçın rayonunun Azərbaycana qaytarılması Ermənistan üçün qəbul edilməz idi. Uzun illər aparılmış danışıqlarda da vasitəçilər bu rayona xüsusi yanaşma sərgiləyirdilər. Azərbaycan Laçını həm döyüş meydanında, həm də siyasi yollarla qaytardı. Belə ki, rayonun cənub hissəsi Güləbird və bir neçə digər kənd döyüş meydanında azad olundu. Rayonun digər daha böyük hissəsi isə 2020-ci il 10 noyabr Ermənistan rəhbərliyinin imzaladığı kapitulyasiya aktına əsasən boşaldıldı. Hazırda Laçın rayonunun Ermənistanla sərhəd istiqamətləri üzrə bütün mühəndis istehkam işləri başa çatmaq üzrədir. Bununla bağlı dövlət başçısına mütəmadi hesabat verilir. Heç vaxt tarixdə olmayan yollar salınıb, 100 kilometrlərlə ölçülən Laçın və Kəlbəcər rayonlarında kəndlər arası yollar, eyni zamanda hərbi mövqelərə gedən yollar salınıbdır və beləliklə bugün Azərbaycan-Ermənistan sərhədi istiqamətində biz çox əlverişli mövqelərə sahib olmuşuq və bu mövqelərdə özümüzü gücləndiririk və bu mövqelərdə qalacaq. Laçın rayonunda beynəlxalq hava limanı inşa edilir. Yəqin ki, gələninin sonunda, ya 25-ci ilin əvvəllərində havalimanı istismara veriləcək. Ümumiyyətcə, Kəlbəcər və Laçin rayonlarında bizim ən çox tunellərimiz məhz o bölgədədir və Murov dağının altından keçən tunelin uzunluğu təxminən 12 kilometr olacaqdır. Və beləliklə, biz Göygöl rayonundan da Şərqi Zəngəzura yol açırıq, eyni zamanda Qubadlı-Laçın yolu da sürətlə inşa edilir. Müharibə başa çatan kimi Laçın rayonunun yenidən qurulması işlərinə start verilib. Şəhərdəki inşaat işlərinə isə ötən ilin avqustundan başlanılıb. Birinci mərhələdə şəhərdə 500-ə yaxın fərdi ev inşa edilir və ya ermənilər tərəfindən dağıdılmış evlər yenidən bərpa olunur. Çox mərtəbəli 8 yaşayış binası yenidən qurulur və ya tamamilə əsaslı təmir olunur və 30-dan çox ictimai bina inşa edilir. Görülən işlərin bu ilin sonuna qədər tamamlanması planlaşdırılır. Qeyd edək ki, bu sadəcə birinci mərhələdir. Tikilən evlərin sayı isə göstərir ki, minlərlə insan artıq bu ilin sonuna qədər Laçın şəhərində yaşaya biləcək. Eyni zamanda Laçın şəhərində
Heydər Əliyev fondu xətti ilə məscid inşa ediləcək. Bununla paralel olaraq Zabux və Sus kəndlərinin tamamilə yenidən qurulması prosesinə start vermişik. Zabux kəndində mindən çox insan yerləşəcək. Sus kəndində isə 300-dən çox insan yerləşəcək və Zabux kəndində xaricdə yaşayan ermənilər, bax bu yenə də deyirəm, o cinayəti törədən Ermənistan dövləti ilə birlikdə bir kənd salmışlar, evlər tikmişdilər. O evlərdə indi bizim hərbi birləşmələrimizin şəxsi heyəti yerləşir. Ancaq Zabux kənd sakinləri üçün tamamilə yeni kənd salınır. Bununla yanaşı bildirməliyəm ki, Güləbirt və Qorçu kəndlərinin baş planı mənim tərəfimdən təsdiqləndi. Güləbirt kəndində 2400, Qorçu kəndində isə 1300 insanın birinci mərhələdə yerləşməsi nəzərdə tutulur. Yəni, bax, bütün bu rəqəmləri, gətirdiyim rəqəmləri nəzərə alaraq, hər kəs görə bilər ki, yaxın gələcəkdə bu il və gələn il biz Laçın rayonuna haradasa 10 minə yaxın, bəlkə də çox keçmiş köçkünü yerləşdirəcəyik. Şəhərin bütün infrastrukturu, su, kanalizasiya, elektrik enerjisi xətləri, yolları yenidən qurulur. Laçın şəhərində yeni çəkilən yalnız daxili yolların uzunluğu 50 kilometrdən çoxdur. Laçın və Kəlbəcərin su ehtiyatlarından istifadə edilərək böyük enerji mənbəyi yaradılacaq. Artıq Güləbirt kəndində ilk stansiya inşa edilib. Bu ilin sonuna qədər azad edilmiş ərazilərdəki su elektrik stansiyalarının gücünün 200 megavata, gələcəkdə isə 500 megavata çatdırılması planlaşdırılır. Beləliklə, Qarabağ və Şərqi Zəngəzur tezliklə Azərbaycanın dilbər güşələrindən birinə çevriləcək. Laçın isə Azərbaycanın dünya miqyasında tanınan ən gözəl şəhəri olacaq.